Medical Media təqdim edir. Verilişin sponsoru Cahit Şahbazov, Göz Xəstəlikləri Lazer Cərrahiyyə Mərkəzi. Sponsor endokrinoloq doktor Xanım Atayeva. Sponsor Afgen Genetik Diagnoz Mərkəzi. Sağlam nəsil naminə xidmətinizdəyik. Nerva Norm, sakitlik haqqınızdır. Yediyimiz qidadan, istifadə etdiyimiz alətdən, eləcə də dünyaya gəldiyimiz andan etibarən bu viruslara yoluxma ehtimalımız var. Mövzumuz virus hepatitləridir, efirdə çox yaşadır. Hər yaşda, hər cinsdə fərqli simptomlarla özünü bürüzə verən bir xəstəlikdir. Nə səbəb olur, qorunmaq vasitələri varmı? Bunları soruşmaq üçün mütəxəssisimizi studiyaya dəvət etmişik. Xoş gəlmişsiniz Mətanət xanım. Xoş gəldiniz Aydan xanım, sizi bir daha. Qeyd etmək istəyirəm ki, Mətanət Cəfərova gastroenteroloq, hepatoloqdur. Doktor, dediyimiz kimi virus hepatitləri əslində hər yerdədir. Yediyimiz yeməkdən də natəmiz əldən və ya natəmiz pişirilən yeməkdən, eləcə də istifadə edilən salonlarda və yaxud cərrahi müdahilələrdən sonra bu problemlə üzləşə bilərik. Hepatit dedikdə, virus hepatiti dedikdə nəyi nəzərdə tuturuq? Çox düzgün vurguladınız Aydan xanım. Hepatit dedikdə, ümumiyyətlə onu bir daha vurgulayım ki, hepatit qaraciyərinin iltihablanmasıdır. Bu iltihaba səbəb olan amillərdən də biri viruslardır. Daha çox bu iltihabı törədən, qaraciyər zədələməsini törədən viruslardır ki, virus, buna da virus hepatitləri denir. Virus hepatitləri hansılardır? Bunlar dediyimiz kimi, bu həm də ağızdan daxil ola bilər, eyni zamanda qandan, cinsi yolla daxil ola bilən bir çox viruslar vardır ki, A, B, S, D, Y günümüzdə daha çox yayılmış viruslardır. A virusu bu daha çox əlbəttə ki, fekal oral yolla orqanizmə daxil olursa, B, S, D isə bunlar isə daha çox parenteral yolla, yəni qan vasitəsilə transfuzyon yola keçən bir infeksiyalardır. Y virusu da A virusuna bənzər formada yenə də demək oral yolla yoluxma mexanizmi vardır. Günümüzdə qaraciyər zədələnməsi daha çox hansı viruslar törədir? Əlbəttə ki, virus hepatiti B və virus hepatiti C-dir. Bu viruslar çox, türklər demiş, sinsi gedir, yəni gizli gedir. Sinsi sözü bu viruslara çox yaraşır, yəni gizli gedir və eyni zamanda gizli gedərək toxmanı dağıdır. Və bu toxmanı dağıdarkən heç bir simptom bəzən illərlə belə verməyə bilər. Ən təhlükəsi də ona görə, yəni bu viruslar adətən artıq qaraciyəri zədələyəndən sonra, simptomlar verəndən sonra bəzən çox gec olmuş olur. Virusların hepatit daha çox B və C-dən danışmaq istəyərdim. Çünki hepatit A uşaqlıqda daha çox keçirilir. Bu sarılıq çox adam deyir və bu keçirilmiş sarılıq bəzən heç bir zədə buraxmadan tamamilə öz-özünə belə sağalan bilən bir virusdursa, amma B və C üçün bu keçərli deyil. Elə başlayaq B virusundan. B virusu, demək, B virusunda bir neçə gedişat var. Mən daha çox danışmağa çalışacağım ki, daha rahat dildə anlaşılsın ki, tamaşaçılar, buradakı söhbətimiz daha çox tamaşaçılar üçündür. Yəni, əslində, xəstəliyin gedişatından çox, doktor, vurguladınız ki, fərqli, necə deyim, bu xəstəliyə yoluxma metodları var. Ancaq daha lorul dili ilə desək, hepatit B virusuna hansı hallarda yoluxa bilərik? Demək, hepatit B virusu daha çox qanla keçən virusdur. Burada tibbi müdaxilələr. Bura yəni daha öncə, yəni hansı ki, sterilizasiya gözlənilməyən yerdə aparılan tibbi müdaxilələr, hər hansı bir tibbi müdaxilə aiddir bura. Stomatoloji proseduralar, keçirilən əməliyyatlar, qan köçürmələri, toxuma köçürülməsi, hər hansı bir manipulyasiyalar, vena daxili inyeksiyalar, hicamalar, bir çox, yəni ginekoloji proseduralar, kosmetoloji proseduralar, ginekoloji proseduralar, hansı ki, burada sanitariya qaydalarına əməl olunmur. Burada yoluxma riski daha çoxdur. Eyni zamanda demək kosmetoloji proseduralar demişkən bura menikür, pedikür, tatu, döymə, piercing bunlar da əlbəttə ki aiddir ki bu zamanda keçmə riski böyükdür. Bundan başqa hepatit B virusu daha çox ailə daxilində yayılma riski çoxdur. Ailənin bir üzvündə hepatit B virusu aşkarlanıbsa digər üzvləri risk qrupuna daxildir və mütləq sürətlə digər üzvlərdə hepatit B-yə görə yoxlanılmalı və kimdə aşkarlanmayıbsa təcili sürətlə peyvənd olunmalıdır.
olunmalıdır. Hepatit B virusunun gedişatını biz desək, yəni bu virus özünü 3 formada apara bilər. Ya bu kəskin formada olacaq, biz buna fulminant gediş deyirik və sürətlə qaraciyərə sirozu gətirəcək və kəskin əlamətlərlə özünü göstərəcək. Və yaxud da ki, xroniki bir gedişat alacaq, illərlə qaraciyəri zədələyərək, yəni sonda sirozu və qaraciyər xərçəngini gətirib çıxaracaq. Buna xroniki hepatit B xəstəliyi deyirik. Bir də var hepatit B virusu özünü inaktiv formada aparacaq. Demək olar ki, inkişaf eləməyəcək, miqdarı ilə yoluxduqdan sonra qaraciyər toxuması bir zədə verməyəcək. Ola bilər ki, heç zamanda ömrün axırına qədər bu insanlarda bu zədəni törətməsin. Bunlara isə biz daşıyıcı deyirik. Onlar yəni, digər insanlara zərər verə bilərmi daşıyıcılar? Bəli, həm hepatit B daşıyıcıları, həm xəstələri, digər insanları yoluxdurma riski vardır. Ümumiyyətlə, daşıyıcı da olsa, xəstə də olsa, ətrafı mütləq surətdə yoxlanılmalıdır. Bura həm ailə üzvləri, həm də eyni evi bölüşən insanlar aiddir. Eyni zamanda birincili qohumları. Məsəl üçün, insan evlənib və hepatit B-ində aşkarlanıb. Amma daha öncə hal-hazırda öz valideynlərlə yaşamır, öz ailəsi, həyat yoldaşı və uşaqları ilə yaşayır. Ona baxmayaraq, yenə də ana, ata, bacı, qardaşları da yoxlanılmalıdır. Hepatit B virusu üçün günümüzdə tam qorunmaq mümkündür. Əgər biz bunu əməl eləsə, hər bir vətəndaş əməl eləsə, düşünürəm ki, yaxın illərdə respublika olaraq biz virusdan tamamən canımızı qutara bilərik. Necə eləmək olar bunu? Yəni, bu peyvənd vasitəsidir. Günümüzdə doğulan kimi, doğum evlərində 12-18 saat müddətində körpələrə, yeni doğulmuşlara bu birinci peyvənd vurulur. Və bunu tamamən hamı eləsə, bu virustan düşünün ki, yaxın 5 il, maksimum 10 il ərzində tamamən tarixə çevirə bilərik. Necə ki, biz bu korona, covid virusunu, yəni peyvəndən buna qalib gəlmiş olduq. Hepatit B üçün də bu keçərlidir. Təəssüf ki, çox insanların bundan xəbəri yoxdur və biz ona görə hər dəfə bunu maarifləndirməyə davam edirik ki, yəni insanların bəlkə xəbəri olarsa bir çoxlarının bu peyvənddən istifadə edərək özlərini və yaxınlarını bu virustan, nəinki bu virustan, gələcəkdə bu virusun törədəcəyi qaraciyərdə zədələnmədən, sirozdan və qaraciyər xərçəngindən qorunmuş olarlar. Və məncə, əslində, korona peyvəndindən fərqli olaraq uzun illər istifadə olunan bir peyvənd olduğu üçün nəticələri, riski daha az olduğunu bilirik. Bəli. İllər sonra bir pis bir şeyə səbəb olmadığını bilirik. Bəli, ona görə xüsusən vurguladım ki, bu pis bir, ağır bir peyvənd olsaydı, doğulan kimi yeni doğulmuşa vurulmazdı əlbəttə ki. Yəni, elə oradan görünür ki, bu peyvəndin hər hansı bir əks göstərişləri yoxdur və bu peyvənd 3 dozada vurulur. 3 dozadan sonra demək olar ki, ömürlük bu virusa qarşı, hepatit B virusuna qarşı immunitet formalaşır. Yalnız 5 ildə bir biz ona qarşı yaranmış antitenləri bir daha yoxlayırıq. Hepatit B virusu əslində günümüzdə çox aktualdır. Bayaq da qeyd elədiyim kimi. Çünki bəzən insanların əksəriyyəti bilir hepatit B virusu var qanında. 7 il, 8 il, 10 il və s. Bir analizdən hesab edirlər ki, onlar daşıyıcıdır. Amma bu əsla belə deyil. Hepatit B inaktivdir, yoxsa xəstəlikdir. Bunu bilmək üçün bir çox müayinələr lazımdır. Bu müayinələr mütləq surətdə mütəxəssis tərəfindən təyin olunmalıdır. Hətta daşıyıcı diaqnozu qoyulsa belə pasiyentə, inaktiv daşıyıcı qoyulsa belə, inaktiv daşıyıcılar da 80% hallarda, 70% hallarda ömrünün axırına qədər daşıyıcı qala bildiyi kimi 15-20-30% hallara qədər isə onlarda da hər an xəstəlik yarana bilər. Yəni, xroniki hepatit B xəstəliyinə çevrilə bilər və yaxud da ki, delta virusu qoşula bilər. Çox zaman yanılırlar. Qanda PCR müayinə vasitəsilə hepatit B-nin DNT-sinin miqdarı demək az çıxır və bu zaman düşünürlər ki, məndə miqdarı azdır və hətta negativ bir, yəni sıfır bir nəticələr görürlər və bu zaman unudulur ki, bu xəstəyə, bu pasiyentə delta virus, demək, hepatit D qoşula bilər və hepatit D qoşulan anda beynin miqdarı kəskin aşağı düşəcək və bu da demək, yanlışlıqla insanda rahatlıq yaradacaq ki, aha, məndə hepatit B-nin miqdarı azdır, demək daha yaxşıyam. Ona görə bunu yalnız mütəxəssis təyin edəcək ki, indiki durum necədir? Qanında hepatit B aşkarlanan hər bir daşıyıcı belə ildə bir, ildə iki mütəxəssisin rəyindən əsasən, ildə bir, ildə iki mütləq surətdə həkim kontrollarını keçməlidir. Pasientlər, ən çox verilən sual, hepatit B müalicə olunurmu xəstələr üçün? Bəli, hepatit B müalicə olunur günümüzdə. Hepatit B-nin müalicəsində əldə etdiyimiz effekt nədən ibarətdir? Əldə istədiyimiz nəticə nədən ibarətdir? İdeal nəticə nədən ibarətdir? Hepatit B-nin qandakı miqdarını sıfıra indirmək.
sıfıra endirdikdən sonra məqsəd o virusun qaraciyərə vura biləcəyi zədəni aradan qaldırmaqdır. Qaraciyər toxmasında zədələnmə varsa, bu zədələnməni biz hansı ki ayırda ayısı sınaqların yüksəlməsindən görürük. Bu zədələnməni aradan qaldırmaq və eyni zamanda xəstənin klinik vəziyyətini yaxşılaşdırmaq. Əgər bir dəfə sıfırlanan virus yenidən artma ehtimalı varmı? Hepatit B üçün artma ehtimalı var. Yəni hepatit B virusu özünü hansı pasiyentdə necə aparacaq? Bu fərdidir. Bunu heç kim öncədən bilməz. Bu orqanizmin özünün immun sistemindən, qaraciyərin özünün rezervlərindən asılıdır ki, elə pasiyentimiz var ki, biz 1 il ərzində, yəni 6 ay ərzində sıfır əldə edirik baxmayaraq ki, müalicədən öncə milyonlarla olur miqdarı və 1 il ərzində müalicəmizi tamamlayırıq və ömrün axırına qədər bu pasiyentimiz dərman preparatı qəbul etmir. Belə pasiyentlərimiz bizim hədsiz çoxdur, amma elə pasiyentlərimiz də var ki, bu preparatları illərlə qəbul edə bilərlər. Bu yenə də orqanizmin fərdi xüsusiyyətidir. Hər bir halda qanında hepatit B aşkarlanan pasiyent mütləq surətdə kontrolda qalmalıdır. Xəstələr müalicə almalıdır və yalnız həkimin təyinatı ilə dərmanları saxlaya bilərlər. Bu aparılan müalicələr dərman preparatlarından ibarətdirmi və bunun sadəcə dərmandırmı və bu dərmanların yan təsirləri varmı? Yaxud ciddi qorxduğunuz yan təsirləri varmı desəm daha doğrudur. Demək, hepatit B-nin müalicəsindən söhbət gedirsə, xrangi hepatit B xəstəliyi üçün bir neçə qrup dərman preparatları vardır ki, günümüzdə bu qruplardan biz təyin edəriksə, əgər hər bir pasiyentə fərdi sürətdə yanaşırıq. Burada bizim üçün yaş faktoru önəmlidir, burada bizim üçün xəstənin yanaşı xəstəlikləri önəmlidir. Məsəl üçün, xrangi böyrək xəstəliyi olan xəstə, dializ xəstəsi üçün bir ayrı qrup seçdiyimiz halda bu xəstəlikləri olmayan cavan yaşlı insanlar üçün digər qrupu seçirik və əlbəttə ki, bu fərdi yanaşır və bu zaman əks göstərişləri olan dərman məsələn böyrək xəstəliyi üçün təyin olunmur və yaxud digər insan üçün. Adətən müasir dərmanlarda demək olar ki, daha öncəki illərə baxanda əks təsirlər ümumiyyətlə aradan qalxmışdır, yanaşı təsirləri demək olar ki, minimuma endirilmişdir. Hepatit virusların qaraciyərə verdiyi zərər tam olaraq nədir? Özünü necə bir üzə verəcəkdir? Aha, ümumiyyətlə, qaraciyər zədələnməsi olan pasiyentlər üçün ümumi bir simptomlar mövcuddur. Mən istəyərdim ona toxunum. Dediyim kimi, əgər bu virus xronikləşərsə, xüsusən də xroniki hepatit C virusu üçün bu keçərlidir. Çox zaman ola bilər ki, illərlə əlamət verməsin. Amma ümumi qaraciyər zədələnməsi üçün olan əlamətlər nədir? Yəni, bu sırada daha diqqətli olaq. Mən bunları indi xüsusən vurğulayacağım ki, hansı əlamətlər olan insanlar xüsusilə diqqətli olmalıdır. 1. Birdən-birə başlayan kəskin ümumi zəiflik, halsızlıq. Əvvəl məsələn bu işə daha rahat durub gedirdi, işlərini gün ərzində daha rahat görürdüsə, bir müddətdən sonra bu işləri görməkdə çətinlik çəkir. Bu hər hansı bir fiziki iş də ola bilər, ev işi də ola bilər, əqli iş də ola bilər və s. İkinci, dəri rəngində baş verən dəyişiklik, dəri rənginin avazıması, saralması, tutqunlaşması, bu əlamətlər. Dəridə baş verən səpkilər, naməlum məşəl səpkilər, dəridə baş verən demək damar görüntüsünün artması, yəni damar görüntüsü daha önə çıxması, səpkilərin baş verməsi, göyərmələrin anidən baş verən göyərmələrin olması, burundan qanamalar, əl kəsilərkən tez bir zamanda qanamanın olması, saç tökülmə xüsusən xanımlar üçün və yaxud bəylərdə üzdə hər hansı bir yerdə saqqalın və yaxud saçın tüklü yerində tükün tökülməsi əlamət olaraq ola bilər. Kişilərdə xüsusən ginekomastiya biz ona deyirik, süd vəzlərində böyümə, çünki dediyimiz kimi qaraciyər həm də hormonların istehsalında iştirak edən orqandır. Həm qadınlar üçün menstrual siklda olan pozğunluq, kişilər üçün isə ginekomastiya və eyni zamanda demək cinsi istəyin azalması da qaraciyər xəstəliyinin əlaməti kimi ola bilər və ən əsas qarının böyüməsi. Qarın həcminin artması, qarında birdən-birə şişkinliyin yaranması, bu həm qaraciyərində dalağın böyüməsi hesabına olduğu kimi eyni zamanda qarına mayenin, asitin gəlməsinin hesabına da ola bilər. Ayaqlarda şişkinlik, çox zaman ayaqlarda şişkinlik yaranan pasiyentlər bunu başqa bir xəstəliklərlə əlaqələndirirlər. Bəzi hallarda bu qaraciyər xəstəliyində əlaməti ola bilər. Ayaqda yaranan şişkinliklər, ümumiyyətlə bədəndə toxmalar arasında mayenin yığılması, bu həm qarına, həm ayaqlara daha çox özünü göstərir və əlamətlərdən sidin rənginin tündləşməsi, nəcisin rənginin açılması da qaraciyər xəstəliyinin əlaməti ola bilər. Oynaq ağrıları və temperaturun qalxması bu daha çox qaraciyərin xəstəliklərin, xroniki xəstəliklərin əlamətlərindən biri ola bilər.
Yəni əslində əlamətlər çox genişdir, çox yayğındır və məsələn, sadəcə sarılıq deyil, elə başa düşürəm. Çünki bəzən xəstələr gözləyirlər ki, mənim rəngim sarı deyilsə, demək ki, qaraciyərimdə bir problem yoxdur. Bəzən pasiyentlər deyir ki, doktor, biz sizi hər zaman izləyirik və sizin sadalınız əlamətlərdən biri, axı məndə heç biri yoxdur. Amma pasiyent gəlir və biz müayinə zamanı aşkarlayırıq, onda yüksək miqdarda virus hepatiti var, hətta qaraciyərinə zədələnmə belə başlayıb. Bu sadaldığım əlamətlər mütləq deyil olsun. Amma olarsa xüsusən diqqətli olmaq lazımdır. Bax, sadaldığım əlamətlərdən deyirik ki, qaraciyər ağrı verməz. Amma bəzən olur ki, pasiyent elə bizə sırf ağrı ilə müraciət edir. Yəni bəzi durumlarda, yəni artıq qaraciyər hədsiz çox böyüyərsə, onun kapsulası gəlib toxunarsa, oradakı sinir uclarına toxunarsa, həmin kapsulanın gərilməsi hesabına xəstədə sırf ağrı, sağ qabırğa altında ağrı və yaxud ağırlıq hissi ilə bizə müraciət etmiş olur. Sonra mənə pasiyent müraciət edənlər içərisində qaraciyər xəstəliklərlə ayaqlarda qıc olmalar, əzəllərdə səyirmələr, bu kimi şikayətlərin də altından qaraciyər xəstəliyi çıxa bilir. Ağızda acılıq, nə yeyirəm, nə içirəm, ancaq acıdadır ağzım. Bu da əlbəttə ki, qaraciyər daxili öd durğunluğu və buna bağlı olaraq qaraciyər xəstəliyi ortaya çıxmasına səbəb ola bilir. Onu da elə başa düşürəm, doktor. Yəni, qaraciyər səssiz bir orqandır və check-up arasında, yəni bədənimizi vaxtaşırı nəzarətdən keçirəndə mütləq qaraciyərə də bir baxmaq lazımdır. Mütləq. Sadəcə ultrases müayinəsi ilə baxmaq yetərsizdir. Yetərsizdir, əlbəttə ki, yetərsizdir. Ultrases müayinəsi zamanı qaraciyərdə dəyişikliklər yalnız qaraciyərin son mərhələsində üzə çıxa bilər. Bəzən qaraciyərdə proses gedir və artıq onun toxumalarının zədələnməsi, hüceyrələrin məhv olması baş verib, amma ultrases müayinəsi zamanı bu ortaya çıxmır. Düzdür, ultrases müayinəsi bizim üçün çox məlumat verir. Qaraciyərin ölçüsü, oradakı həcmin, prosesin olub-olmaması, oradan çıxan venaların vəziyyəti və digər qarın boşluğu orqanları haqqında bizə məlumat verir, amma bəzən tək ultrases müayinəsi kifayətdir və bu an çox bir məsələ var, ona toxunmaq istəyərdim. Çox zaman bütün pasiyentləri maraqlandıran sual: doktor, mən gəlmək istəyirəm, mütləq sürətdə qaraciyərimi yoxlatmaq istəyirəm, mənə fibroskan edin, mənə elastometriya edin. Bu da yanlış bir fikirdir. Hər qaraciyər xəstəsinə və yaxud da hər qaraciyərin narahat olan pasiyentə fibroskan və elastometriya müayinəsi gərəkli deyil. Bu yalnız xüsusi qrup pasiyentlərə gərəklidir ki, bu da yenə də həkim mütəxəssis tərəfindən təyin olunur. Yəni günümüzdə də protokol qaydada bu müayinələr birinci sırada getmir. Yalnız sırf göstəriş əsasında xüsusi qrup pasiyentlərə təyin oluna bilər. Digər yanaşı müayinələrlə birlikdə tək o müayinənin aparılması tamamilə yetərsizdir, tamamilə mənasızdır. Burada bəzən bizim üçün fibroskan müayinəsindən öncə qaraciyər sınaqları daha çox məlumat verir. Müəyyən qan testləri daha çox məlumat verir. Nəinki instrumental müayinələr. Əlbəttə hər birinin öz yeri var. Ümumiyyətlə biz pasiyentə fərdi yanaşmalıyıq. Hər bir pasiyent, elə virus hepatitləri olsun, qaraciyərin digər zədələnmələri olsun, hər bir pasiyentə fərdi yanaşılmalıdır. Tutaq ki, pasiyent yaxınlaşıb qarında şişmə ilə bizə və biz bu zaman qarın boşluğunun müayinəsini apardıqda burada daha başqa bir həcmli proses görə bilərik, nəinki qaraciyərlə bağlı. Yəni ona görə pasiyentlərə fərdi yanaşılmalıdır. Hər bir müayinədə hər kəsə fərdi surətdə təyin olunmalıdır. Yəni təbabət internetdə yazılan kimi deyil. Və bu yönü pasiyent həkimə deyil, həkim pasiyentə verməlidir. Bəli. Sadəcə burada pasiyentlərin edə biləcəyi bir şey güvəndiyi və yaxşı bir mütəxəssisə müraciət etməkdir. Mətanət xanım, hepatit B, xroniki hepatit B xəstəsinin həyat tərzi necə olmalıdır? Nə sıxlıqda həkimi ilə görüşməlidir və artıq bir insanın hepatit virus hepatitinə diaqnozu qoyulubsa, onun həyatı nə yöndə dəyişəcəkdir? Demək, xroniki hepatit B xəstəsi bu hələ həyatın sonu demək deyil. Bəzən xəstələrə dedikdə ki, sizdə xroniki hepatit B, ümumiyyətlə hepatit B və ya hepatit C aşkarlanıbdır, virus hepatiti. Onlarda bir panika yaranır. Əslində bu belə olmamalıdır. Nəzarətdə qalan hər hansı bir xəstə həm hepatit B, həm hepatit C üçün heç bir təhlükə yoxdur. Ən böyük təhlükə nəzarətdən itən pasiyent üçündür. Əgər vaxtı-vaxtına kontrollarını keçirsə pasiyent, onun üçün təhlükə olmayacaqdır. Kontrolları yalnız həkim təyin edir, bu da fərdi təyin olur. Elə pasiyentlər var, biz onunla 3 aydan bir görüşürük, elə pasiyentlər var, inanın ki, 2 ildə bir görüşürük. Yəni, bu sırf hepatit B xəstələrindən söhbət gedirsə. Əlbəttə ki, 6 ayda bir ortalama ildə bir pasiyentin həkimlə görüşməsi mütləqdir, dərmanlarının korreksiyası üçün və s. Həyatında isə hər hansı bir dəyişiklik yoxdur. Yalnız
zərərli vərdişlərdən uzaq durmalıdır. Bunlar əlbəttə ki, altı dövüş günlərdir. Ən böyük dəyişiklikdir, doktor bu. Yəni, bu sağlam həyat tərzidir. Yəni, xəstə özünü məhdudlaşdırmır, xəstə özünü bir sərhəddə, bir nəyəsə salmır. Yəni, tam rahat həyatını yaşar, sadəcə sağlamlaşır. İdman eləyə bilər, doktor, bu xəstələr? Əlbəttə ki, idman eləyə bilər. Yəni, hər hansı bir qaraciyərində siroz olan belə xəstə idman eləyə bilər, əgər ağırlaşmış mərhələ siroz deyilsə, yəni dekompensasiya yoxdursa, həyatı orqanlarına ciddi bir zədə yoxdursa, əlbəttə ki, bu pasientlər də idman da eləyə bilər, gündəlik yürüşdən də edə bilər, qonaqlıqlara da gedə bilər. Yəni, gündəlik hamı neynirsə, eyni şeyi edə bilərlər. Sadəcə, günə bir tabletkalarını içəcəklər, yəni bununla da məsələ bitəcək. Doktor, bəs hepatit B daha qorxuludur, yoxsa hepatit C daha qorxuludur? Bəli, pasientlərin çox ünvanladığı sualdır. B olan da bunu deyir, C olan da bunu deyir. Demək, hepatit C, əslində, yenə də vurgulamaq istəyirəm, heç biri qorxulu deyil, əgər həkim nəzarətində və müalicəsində olarlarsa, sadəcə hepatit C, B-dən fərqli olaraq hepatit C aşkaran hər bir insan mütləq sürətdə müalicə almalıdır. Hepatit B üçün bu belə deyil. Hepatit B üçün yalnız xəstə diaqnozu qoyulanlar, orada inaktiv daşıyıcı söhbəti var və xəstədir. Amma hepatit C-də aşkarlanıbsa, mütləq sürətdə bu insan xroniki hepatit C xəstəsidir və yaxud da kəskin hepatit C xəstəsidir. Hər bir halda bu pasientlər müalicə almalıdır. Niyə görə? Müalicə alınması hepatit C aşkarlanan hər bir pasientin 90%-i pasientlərin 90%-ı siroza keçəcək və yaxud da qaraciyər xərçəngi riski vardır və günümüzdə hepatit C çox rahat müalicə olunur və 10-14 günə biz artıq virusun miqdarından asılı olmayaraq biz virusu sıfırlaşdırırıq və bu virus ömürlük müalicə olunur. Çox zaman pasientlər soruşur, doktor, xəstənin adı xroniki hepatit C desə, biz bir kurs müalicə alıb, sonra 1 ildən, 3 ildən, 5 ildən sonra yenə də müalicə almalıyıq. Xeyr, bu əsla belə deyil. Müalicə bir dəfə verilir və bu 3 ay qaraciyər zədələnməsi yoxdursa, qaraciyər zədələnməsi varsa, bəzi pasientlərə 6 ay müddətində verilir hepatit C-nin müalicəsini söhbət gedir və bu ömürlüktür. Biz virusu davamlı ömürlük, yəni sıfırlaşdırırıq. Yəni bu nə yatmır, nə gələcəkdə oyanma riski də yoxdur. Bu belə, yəni hepatit C virusu günümüzdə ən çox müalicə olunması, ən çox bütün dünya üzrə qaraciyər transplantasiyasına gətirib çıxara bilən bir virusdur. Yəni dünyada qaraciyər transplantasiya olunan xəstələrin içərisində birinci yerdə hepatit C-yə görə müalicə almayan xəstələr durur. Amma günümüzdə vaxtında diaqnoz qoyularsa, erkən diaqnoz qoyularsa, bu pasientlər tamamilə sağalır, heç bir qaraciyər zədələnməsi olmur. Amma müalicə olunması qaraciyər siroz riski və qaraciyər xərçəng riski bu pasientlərdə hədsiz çox yüksəkdir. Hepatit B-yə görə daha çox Bəli, hepatit B-yə görə daha çox yüksəkdir. Yəni, bütün dünyada qaraciyər transplantasiyası, qaraciyər köçürülməsinə görə birinci yerdə hepatit C, müalicə almayan hepatit C xəstələri durur. Doktor, bəs hepatit C-ni dediyiniz kimi 3 aylıq müalicədən sonra virusları sıfırladıq, sonra da digər partnyorlarına və yaxud ev əhlinə başqa bir insana yoluxdurma şansı varmı, yoxsa yox? Yoxdur. Əlbəttə ki, yoxdur. Tam müalicədən sonra tam sağlam insandır. Heç bir halda heç kim yoluxdurma riski yoxdur. Sadəcə vurğulamaq istəyərdim ki, hepatit C virusu tam müalicə olduqdan sonra, illər sonra bu pasientlərdə anti-HCV, yəni haradasa əməliyyat olunarkən və yaxud qan analizi verərkən, kartes və yaxud da ki, immunofermin müayinə zamanı orada anti-HCV deyilən analiz pozitiv çıxa bilər. Bu pasientləri narahat edir çox zaman. Buradan onu da vurğulamaq istəyərdim ki, əsla narahat olmasınlar. Anti-HCV testinin kart test və yaxud da ki, immunofermin analizdə çıxması o demək deyil ki, bu da sizdə bu virus var. Bu onu göstərər ki, siz nə zamansa bu virusla rastlaşmışsınız və orqanizmdə sadəcə yaddaş qalıbdır bu virusa qarşı. Amma ilkin olaraq bu demək testlərdə çıxırsa mütləq sürətdə əlavə müayinələr olunmalıdır. Amma müalicə almış xəstələrdə əsas göstərici hepatit C-nin RNA testinin PCR vasitəsilə aşkarlanmasıdır ki, əgər bu da müalicədən sonra sıfırdırsa, müalicədən 6 ay, 1 il sonra sıfırdırsa, bu artıq qalıcı virusoloji cavabdır və bu ideal nəticədir. Çox təşəkkür edirəm, doktor. Məncə, hər kəsin bir içinə su sərptiniz və narahatlıqlarını azaltdınız. Qeyd etmək istəyirəm ki, bugün qonağımız Mətanət Cəfərova idi. Gastroenteroloq, hepatoloq, mövzumuz isə virus hepatitləri idi. Sağlam həyat yaşamaq, keyfiyyətli həyat yaşamaqdır və həyatın dadını çıxartmaq deməkdir. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın, çox yaşayın.
Cahit Şahbazovun göz mərkəzi. Demək, miopiya, hipermetropiya, astigmatizm, yəni hər cür eynəkdən saniyələr ərzində ağrısız, kəsiksiz və qansız azad olmaq mümkündür. 40 yaş üstü yaxın görmə eynəklərindən istifadə edən insanlara da xoş xəbər var. Ağıllı linzalar vasitəsilə bu eynəklərə də əlvida demək olar. Çəp gözlük əməliyyatlarında yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşacan bu kompleksdən qurtulmaq mümkündür. 10 minlərlə çəplik əməliyyatı icra etmiş Dr. Cahit Şahbazov ilə çəplikdən qurtulun. Ən fəsadlı və ağır katarakta mirvari suyu əməliyyatlarında belə Cahit Şahbazov fərqi ilə gözlərinizi nuruna qovuşun. Digər sponsorumuz Nervanorm preparatıdır. Nervanorm preparatı haqqında, yəni onu demək istəyirəm ki, Nervanorm tamamilə bitki tərkibli sakitləşdiricidir. Yalnız sakitləşdirmir, həm də yüksək əhval ruhiyyə təmin edir. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Verilişin sponsoru Cahit Şahbazov, göz xəstəlikləri, lazer cərrahiyyə mərkəzi. Sponsor Endokrinolog doktor Xanım Atayeva. Sponsor Afgen Genetik Diagnoz Mərkəzi. Sağlam nəsil naminə xidmətinizdəyik. Nervanorm, sakitlik haqqınızdır. Cahit Şahbazovun göz mərkəzi. Demək, miopiya, hipermetropiya, astigmatizm, yəni hər cür eynəkdən saniyələr ərzində ağrısız, kəsiksiz və qansız azad olmaq mümkündür. 40 yaş üstü yaxın görmə eynəklərindən istifadə edən insanlara da xoş xəbər var. Ağıllı linzalar vasitəsilə bu eynəklərə də əlvida demək olar. Çəp gözlük əməliyyatlarında yaş məhdudiyyəti yoxdur. 1 yaşdan 70 yaşacan bu kompleksdən qurtulmaq mümkündür. 10 minlərlə çəplik əməliyyatı icra etmiş Dr. Cahit Şahbazov ilə çəplikdən qurtulun. Ən fəsadlı və ağır katarakta mirvari suyu əməliyyatlarında belə Cahit Şahbazov fərqi ilə gözlərinizi nuruna qovuşun. Digər sponsorumuz Nervanorm preparatıdır. Nervanorm preparatı haqqında, yəni onu demək istəyirəm ki, Nervanorm tamamilə bitki tərkibli sakitləşdiricidir. Yalnız sakitləşdirmir, həm də yüksək əhval ruhiyyə təmin edir. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Verilişin sponsoru Cahit Şahbazov, göz xəstəlikləri, lazer cərrahiyyə mərkəzi. Sponsor Endokrinolog doktor Xanım Atayeva. Sponsor Afgen Genetik Diagnoz Mərkəzi. Sağlam nəsil naminə xidmətinizdəyik. Nervanorm, sakitlik haqqınızdır. Yeni ailə qurmuş cütlüklərə heç bir ay belə keçmədən verilən tək bir sual var. Yeni bir xəbər varmı? Bütün ailə bu xəbəri səbirsizliklə gözləyir və bu xəbəri ala bilmədikdə cütlüklər arasında belə problemlər yaşanmağa başlayır. Bugün sonsuzluqdan danışacağıq. Əslində sonsuzluqdan deyil, ona səbəb olan faktorlardan və müalicəsindən danışacağıq. Çox yaşa, efirdədir. Sonsuzluq dedikdə bəzən ağla ciddi problemlər gəlir. Ancaq elə xırda problemlər var ki, onların həlli çox asandır. Sadəcə düzgün mütəxəssisə və düzgün diaqnostikaya müraciət etməkdir. Bugün bunlardan danışacağıq. Studiyamızın qonağı Turan Nadirovadır. Ginekoloq-onkoloq Milli Onkologiya Mərkəzinin mütəxəssisidir. Xoş gəlmisiniz Turan xanım. Çox sağ olun. Əvvəla təşəkkür edirəm sizlərə belə verilişlər hazırladığınız üçün. Bu da bizə bir imkan yaradır ki, efirlərə çıxaq, xəstəliklərdən danışaq və insanları maarifləndirək. Bir onkoloq kimi demək istəyirəm ki, təbii ki, onkoloq-ginekoloq kimi demək istəyirəm ki, səhiyyənin, tibbin bu qədər inkişaf etməsinə baxmayaraq, bugün ginekoloji xəstəliklər, yəni əsas da xərçəng xəstəliyi yenə də statistik üzrə birinci yerlərdə durur və yenə də biz gecikmiş mərhələdə xərçəng xəstəlikləri çox tez-tez aşkarlayırıq və artıq çox cavanlaşıb bu xəstəlik və ona görə də belə bir deyim var, erkən diaqnoz həyat qurtarır və mən də burdan fürsət olaraq səslənmək istəyirəm ki, vaxtında müayinələrdən keçin, həqiqətən diaqnoz erkən mərhələdə qoyulursa, müalicəsi olur və bununla da biz həyat qurtarmış oluruq. Çox təşəkkür edirəm, doktor. Bu xatırlatmanı yenidən etdiyiniz üçün çox vacibdir. Vaxtında bir çox problemlər əvvəldən həll olunsa, həyat keyfiyyəti də o qədər artacaqdır. Yəni, həyat keyfiyyətini təsirləndirən digər problemlər də var. Dediyim kimi, yeni ailə həyatı qurmuş cütlüklərə verilən bir sual var və o suala hər zaman müsbət cavab verilmək istəyir, ancaq bəzən verilə bilmir. Dediyim kimi, polip, sonsuzluq, təkrarlayan düşüklər bunların əslində çox rahat həll oluna bilən metodları var, düzgün diaqnoz edilsə.
Histeroskopiya bunlardan da biridir. Nədir histeroskopiya? Tamamilə doğru söylədiniz. Bugün həqiqətən də necə ki onkoloji xəstəlikləri dedik, sonsuzluq da çox sürətli artır və nəinki qadın, həm də kişi sonsuzluğu çox tez-tez qarşımıza çıxır və bu sonsuzluqlarda bir neçə müayinələr, faktorlar var ki, bunlar mütləq diqqətə alınmalıdır. Və bugün mən mövzunu histeroskopiya ilə başlayacağam. Çünki histeroskopiya adından göründüyü kimi histerə uşaqlıq, skopiya baxıram deməkdir. Yəni uşaqlığın içərisinin müayinəsi deməkdir və təbii ki, sonsuzluğun da ilk axtarılan faktorlardan biri uşaqlıq olduğuna görə histeroskopiya ilk növbədə ən çox göstəriş olduğu patologiya sonsuzluqdur və təkrarı düşüklərdir. Histeroskopiyanın müsbət tərəflərini deyəcəm bugün. Yəni histeroskopiyanın ümumiyyətlə iki forması var. Sadə histeroskopiya və operativ histeroskopiya. Operativ histeroskopiya o deməkdir ki, biz uşaqlığın içərisinə baxırıq və orada hər hansı bir törəmə, ara kəsmə, bitişmə və s. aşkarlayarıqsa həmin anda müdaxilə edərək onu əməliyyat edə bilirik. Yəni kiçik əməliyyatlar etmək mümkündür eyni əməliyyat anında. Və buna görə də histeroskopiya bir çox patologiyalarda bugün geniş istifadə olunur və bunu mütləq demək istəyirəm ki, uşaqlıq daxili patologiyalarda histeroskopiya qızıl standartdır. Yəni, bütün dünyada bu istifadə olunan bir metoddur. Histeroskopiya nə zaman olunmalıdır? Hansı şikayətləri olan qadın histeroskopiya üçün müraciət etməlidir? İlk növbədə dediyimiz kimi sonsuzluq, təkrari düşüklər, qanamaların olması, məsələn, menstrual sikl zamanı güclü qanamaların olması, menstrual sikl arası qanamaların olması və yaxud da tamamilə menstrual siklin kəsilməsi zamanı histeroskopiya belə qadınlara göstərişdir və mütləq aparılmalıdır. Problem uşaqlıqdadır və bəzən dediyiniz kimi yanlış bir fikir olur, formalaşır ki, uşaqlığa sadəcə ultrasas müayinə ilə baxsaq və orada bir problem aşkarlanmasa, demək ki, hər şey yolundadır, problemi başqa yerdə axtarmaq lazımdır. Ancaq bu belə deyil. Histeroskopiya daha yaxından bir baxışdır, eləmi doktor? Bəli. Təsəvvür edin ki, ultrasəs müayinəsi təbii ki, çox rahat ulaşıla bilən bir metoddur, amma bəzən ultrasəs müayinəsi sadəcə kölgəliklərin bizə verdiyi bir nəticədir. Amma biri də var ki, biz xüsusi optik cihaz vasitəsilə uşaqlığın içərisində daxil oluruq və uşaqlığın bütün divarlarına, ön divar, arxa divar, dib nahiyəsi, boru küncləri, bütün uşaqlığın içərisində müayinə edirik və problemi gözümüzlə görürük. Bəzən olur ki, ultrasəs müayinəsində polipdimi, miyomdumu, ara kəsmədimi çox sual altında və dəqiq differensiasiya olunmadan xəstə bizə gəlir. Amma biz bunun son nöqtə yenə də histeroskopiyadır. Histeroskopiya ilə biz uşaqlığın içərisində kamera ilə daxil oluruq və həmən görüntü gözümüzün qabağında açılır. Polipdimi, miyomdumu, ara kəsmədimi, septumu həmən an diaqnozunu qoyub və müdaxilə edib həmən problemi aradan qaldıra bilirik. Doktor, əslində mən də bir qadın olaraq və bilirəm ətrafımdakı insanlardan və cəmiyyətlərdən qadın ginekoloqa getdikdə həyəcan keçirir. Bir ağrılı prosedura mı olacaqdır? İndi siz deyirsiniz ki, izləyicilər əminəm ki, içlərində bir narahatlıq oldu. Nəinki bir əllə müayinədir, hətta invaziv bir proseduradır və onları biraz aydınlatmaq, rahatlatmaq üçün bu prosedura hansı, necə gerçəkləşir, hansı ortamda gerçəkləşir, həmin gün mü olunur bu prosedura, hazırlıq necə olur? Bəli, bir qədər geniş məlumat verəcəm bu haqda. İlk növbədə bunu demək istəyirəm ki, hansı patologiyalarda biz histeroskopiyaya üz tuturuq və burada nə əməliyyatlar icra edirik, bunun haqqında danışacağım. Amma daha öncə sizin dediyinizə aydınlıq gətirəcəm. Bəzən histeroskopiya ofis şəraitində, yəni adi kabinetdə belə aparıla bilən bir metoddur. Yəni təsəvvür edin ki, o qədər az invazivdir ki, adi bir otaq şəraitində, ofis şəraitində aparılması mümkündür. Amma bizim klinikada biz daha çox yüngül keyitmə, yəni vena daxili narkoz altında aparmağa daha üstünlük veririk. Çünki bizim əgər
həmən anda qarşımıza hər hansı bir problem çıxırsa, biz ona müdaxilə edirik və histerorezeksiyaya keçirik. Bu da təbii ki, xəstə hiss etməsin deyə yüngül narkoz altında olmağı daha məsləhətdir. Proses belə gedir ki, xəstə bizə müraciət edir. Həmən gün demək xəstə 1-2 müayinələrdən keçirdirik və ondan sonra əməliyyata alırıq. Əməliyyat masasına xəstə uzadılır və təbii ki, narkoz altında həmin bu gistroskop 5-7 mm ölçüsündə optik cihazdır. Uşaqlığın daxilinə yer edilir, xüsusi maye vurulur, uşaqlığın içərisi şişir və böyük bir monitorda biz bu görüntünü alırıq və həmin görüntü altında hər hansı bir problemi tapırıq, aşkarlayırıq və əməliyyata başlayırıq, əgər problem varsa. Yoxdursa, təbii ki, uşaqlığın divarlarından sadəcə biopsiya alırıq histoloji analiz üçün və bununla da əməliyyatı bitiririk. Əməliyyat çəkir 15, ən dərin hallarda yarım saat və ondan sonra 15-20 dəqiqə ərzində xəstə tam özünə gəlir və ondan sonra da xəstə evə buraxılır. Yəni, həyatına davam etdirə bilir. Bəli, həyatına davam edə bilir. Doktor, izləyicilər artıq rahatdırlar, bilirlər ki, ağrı çəkməyəcəklər. Bəs hansı patologiyalarda bu metoda başvurursunuz? Ən çox yayılmış patologiya uşaqlıq daxili poliplər və miyomlardır. Hansı ki, biz çox tez-tez rast gəlirik, daha çox reproduktiv dövrdə olan qadınlarda daha çox rast gəlinir və poliplər, miyomlar qadınlara daim qan axma verir, menstrual sikl pozulmaları verir və belə qadınlar bizə müraciət etdikdə yenə də qızıl standart olaraq gistroskopiya təklif edirik. Gistroskopiya anında, məsələn, biz polipi, xüsusi bizim elektrik uclarımız var ki, o ucluqlar vasitəsilə biz həmən polipi kəsə bilirik kökündən, miyomu rezeksiya edirik. Yəni, bu eyni anda baş verdiyinə görə, yəni xəstə ağır bir əməliyyatdan xilas olmuş olur. Və yaxud da yenə də sonsuzluqda mənim məsələn dəfələrlə pasientim olub ki, ultrasəs müayinəsində ciddi patologiya aşkarlana bilmir və xəstə sonsuzluğa görə bizə müraciət edir. Gistroskopiya anında biz uşaqlığın daxilində kiçik bir septum, yəni ara kəsmə və yaxud da balaca bir bitişmə və yaxud da boru küncünə yaxın kiçik bir yastı polip aşkarlayırıq, hansı ki biz ona kiçik kimi baxırıq, amma bu böyük bir fəsada gətirib çıxardır və həmin anda yenə də həmin problemi aradan qaldıra bilirik. Və yaxud da çox saylı abortlar olmuş qadınlarda, süni abortlar olmuş qadınlarda bitişmələr olur. Uşaqlığın daxili qişaları bir-birinə bitişir və bu qadınlar ümumiyyətlə menstruasiya sikli görmürlər. Yenə də bu qadınlara gistroskopiya aparırıq. Gistroskopiya zamanı bizim xüsusi endoskopik qayçılarımız vardır ki, onların vasitəsilə uşaqlığa daxil oluruq, həmin bitişmələri açırıq. Bəzən uşaqlığın daxilində balon qoyuruq, bəzən spiral qoyaraq əməliyyatı başa çatdırırıq və bununla da həmin qadın o problemdən qurtarır. Yenə də sonsuzluğa səbəb olan böyük bir faktor aradan qaldırılmış olur. Və yaxud da bəzən süni abortlardan sonra qalıqlar qalır, hansı ki bunu yenə də ultrasəs müayinəsi görmür. Abortdan sonra qadınlarda daim qanamalar davam edir. Bu qadınlara da yenə gistroskopiya ilə biz həmin qalığı tapa bilirik, hansı nahiyədə oturub və onu tamamilə təmizləyə bilirik. Və bir faktorlar da, bu da tez-tez son zamanlar bizə rast gəlir, uşaqlıq daxili spiralı olan qadınlarda spiralı çıxaran anda spiral qırıla bilir və yaxud da deformasiya olur və yaxud da uşaqlığın divarına keçir və bu hallarda da yenə biz gistroskopla, xüsusi bizim orada tutqacılarımız var ki, onların vasitəsilə uşaqlığın daxilinə giririk, həmən o spiralın uclarını çıxardırıq və yenə də xəstəni böyük bir problemdən qurtarmış oluruq. Əslində, sadaladığınız vəziyyətlər, sadaladığınız problemlər fərqli problemlərdir, ancaq hər birinin müalicəsi və həlli asan görsənir. Ancaq yenə hər hansı bir invaziv bir prosedurada biz pasientlərə risk haqqında məlumat veririk. Bu proseduranın riski varmı? Qorxmamız gərəkən, biraz bizi bu proseduradan çəkindirən bir məqam varmı, yoxsa güvənlə istifadə etdiyimiz, güvənlə etdiyimiz bir invaziv metoddurmu? Təbii ki, hər bir müayinənin mənfi tərəfi fəsadı vardır. Az-çox, təbii ki, o müayinədən fərqlidir, müayinədən asılıdır. Və gistroskopiyanı, bunu demək istəyirəm ki, gistroskopiya reproduktiv dövrdə olan, tək reproduktiv dövrdə olan qadınlara deyil, hətta menopauza dövrdə olan qadınlara, yəni onlarda da uşaqlığın daxili qişasının qalınlaşması olur, poliplər olur, yenə də qanamalar olur və o qadınlara da göstəriş
keçdik və bunun əks göstərişi, belə bir böyük bir əks göstərişi yoxdur. Yəni, hər bir qadına aparılması mümkün olan bir metoddur. Amma təbii ki, fəsad məsələsinə qaldıqda isə biz orada uşaqlığın daxilinə maye vururuq, bəzən qaz istifadə olunur və bu mayenin təsirindən ağciyərdə ödem yarana bilər və yaxud da ki, uşaqlığın daxilində həmin polipi və yaxud da miomu biz rezeksiya edən zaman uşaqlığın divarı dəlinə bilər. Yəni, biz bu anda xəstəni sonsuzluqdan qurtarmaq istədiyimiz anda təbii ki, fəsad törədə bilərik. Və burdan da bir əlimə fürsət düşmüşkən bunu da deyim Buyurun, ki, doktor. Mütləq surətdə mütəxəssislərə müraciət edin. Çünki bu bir növ əl vərdişi, bir növ praktika tələb edən bir müayinədir və bəzən mənim şəxsən qarşılaşdığım anlar olur ki, gistroskopiya anında biz uşaqlığın divarında böyük bir fəsad görürük, dəlinmə görürük, hansı ki, o qadının gələcəkdə hamilə qalma ehtimalı çox aşağı düşür. Yəni, belə fəsadlar olmasın deyə, belə problemlər yaşanmasın deyə mütləq surətdə mütəxəssisə müraciət etməlidirlər pasientlər. Çünki biz bu nöqtəyə gəlmək üçün illərlə treninqlər keçmişik. Təbii ki, ilk treninqimizi xəstə üzərində deyil, heyvanlar üzərində aparmışıq. Yəni, bu illərlə əl vərdişidir ki, bu bizdə formalaşıb və ona görə də biz bugün miomlarda da, poliplərdə də rahatçılıqla bu əməliyyatı icra edə bilirik. Amma yenə də mütləq sürətdə mütəxəssis olmalıdır ki, təbii ki, bu invaziv metod olduğuna görə, bunun da özünə görə fəsadları vardır. Təşəkkürlər, doktor. Və mən də qeyd etmək istəyirəm ki, hər prosedurada fəsad ola bilər. Heç kim bundan qorunmayıbdır. Ancaq yaxşı mütəxəssis o fəsadın altından belə alın açıq çıxmağı bacarmalıdır. Çünki dediyiniz kimi, əslində, histeroskopiya dedikdə bir yerə baxırıq. Ancaq baxdığımız anda başqa bir yerə zərər verərik və bundan birincisi, yaxşı mütəxəssis həm daha az zərər vermə ehtimalı olar. İkincisi, əlində olmayan bir problem nəticəsində də bir fəsad olunduğunda onu ortadan qaldıra bilməlidir. Ona görə yaxşı mütəxəssis, etibar edilə biləcək bir mütəxəssis çox vacibdir. Doktor, əslində histeroskopiyadan danışdıq və bir çox problemlərin qanama ilə özünü göstərdiyini dediniz. Yenə izləyicilərə biraz daha açıqlayıcı ola bilmək üçün nə zaman müraciət etmələri gərəkir, nə zaman bir ginekoloq, onkoloqa gəlmələri vacibdir, hansı qanamalar problematikdir, bunları desəniz məncə faydalı olar. Tamamilə doğru söylədiniz. Bugün qadınlar arasında çox böyük problemdir bu qanama problemləri. Çünki yaşadığımız bu mühit, stres faktorları, qidalanma, çox qadınlarda çəki ilə problem, bildiyimiz kimi çəki, pi, estrogen deməkdir. Estrogeni də çox olan qadında hiperestrogeniya fonunda qanamalar olur. Yəni, bugün, məsələn, 10 il bundan qabaq daha az qanama şikayəti ilə müraciət edən xəstə olurdusa, bugün daha çox bu problemlər və hər yaşda artıq rast gəlirik. Ona görə də qanamaya, qanamam oldu belə deyib keçməsinlər. Bəzən tanışla, bilişlə, qohumla məsləhətləşməsinlər və mütləq menstrual sikl zamanı hətta 3 gün yox, 5 gündür, daha gürdür, menstrual sikl arası qanamalar olur və yaxud da menstrual sikl qısalıb 15 gündən bir olur, yəni normada ən azı 28-31 gün arası olmalıdır. Amma elə xəstələri olur ki, pasientlər deyir ki, 15 gündən bir olur məndə, məsələn, bu da normal bir hal deyil. Yəni, bu hal larla rastlaşarlarsa və mütləq ən çox vurğulamaq istədiyim nöqtə postmenopauzal, yəni 50 yaşdan sonra olan qadınlarda qanama bərpa olursa, yəni bu yaxşı əlamət deyil, yəni bu cavanlaşma demək deyil. Bu əksinə uşaqlığın daxilində hər hansı bir problemin olmasını göstərir və bu hallara rast gələrlərsə mütləq surətdə həkimə müraciət etsinlər və mütləq surətdə müayinə olunsunlar. Ola bilir ki, bəzən qadında biz ultrasəs müayinəsi edirik, heç bir patologiya aşkarlamırıq. Demək ki, bu qadına, məsələn, xüsusi dietalar təyin olunur, çəkisinin azalması, yumurtalığın fəaliyyətini bərpa edirik və bununla da bu problem aradan qaldırıla bilir. Amma bəzən çox ciddi fəsadlar, hətta xərçəngə qədər belə gələ bilən fəsadlar baş verdiyinə görə mütləq surətdə həkimə müraciət edin. Qoyun həkim sizə desin ki, qorxulu bir şey deyil,
və yaxud da bir müalicə lazımdır və ondan sonra həyatınızı rahat davam edin. Doktor, təşəkkür edirəm. Histeroskopiya ilə bağlı zehnimizdə suallar qalmadı. Hələ arxada da görüntülər gedir. Məncə canlandı pasiyentlərin gözündə də. Əgər problematik bir hal varsa, normadan kənar bir qanama prosesi varsa, doktora, həkimə müraciət etmək lazımdır. Son sözünüz nə olacaq bu barədə? Son sözlərinizi almaq istəyərdim. Son sözüm ilk əvvəldə dediyim kimi, erkən diaqnoz vaxtı-vaxtında müayinə həyat qurtarır. Hər bir qadın ən az ildə bir dəfə mütləq surətdə ginekoloqa müraciət etməlidir. Bəlli yaşda sonra ginekoloq, onkoloqa müraciət etməsi daha məsləhətdir. Mütləq surətdə check-up müayinələr, yəni ultrasəs müayinəsi, qan analizləri, yəni minimal müayinələrdən keçilmələri məsləhətdir ki, biz sonra, yəni biz onkoloqlar sonra daha ağır fəsadlarla xəstəni qurtarmağa çalışırıq təbii ki, amma yəni bugün hər kəsin arasında xərçəng xəstəliyi ağırdır, xərçəng xəstəliyi müalicə olunmur deyilir, amma həqiqətən belə deyil. Sadəcə erkən tapılarsa, aşkarlanarsa, erkən mərhələdə üzə çıxarsa bu xəstəlik tamamilə müalicə olunan bir xəstəlikdir. Yəni bunu mən artıq bir onkoloq kimi burdan səslənirəm ki, sadəcə vaxtında müraciət etmək kifayətdir ki, bütün xəstəliklər aşkara çıxsın və müalicə olunsun. Çox təşəkkür edirəm, doktor, gəldiyiniz üçün və bizi məlumatlandırdığınız üçün. Yenə mən də altından çizmək istəyirəm. Erkən diaqnoz həyat qurtarır. Bugünlük bu qədər. Bizə ayrılan vaxt bitdi. Bizimlə olduğunuz üçün təşəkkür edirik. Sağ olun, salamat qalın, çox yaşayın. Verilişin sponsoru Cahid Şahbazov, Göz Xəstəlikləri, Lazer Cərrahiyyə Mərkəzi. Sponsor endokrinoloq doktor Xanım Atayeva. Sponsor Afgen Genetik Diagnoz Mərkəzi. Sağlam nəsil naminə xidmətinizdəyik. Nerva Norm, sakitlik haqqınızdır.